Deməli qardaşlar, hər birinizin sabahı xeyir olsun. Sabahın xeyir Azərbaycan. Biz bugün Şuşada Xankəndinin üstündəyik. Xankəndi bax gördüyünüz kimi uçağımız Xankəndidir. Şuşada Şuşalı bayrağımız dalğalanır. Bayrağı da çək oradan. Mən neçə çıxmıram. İndi mən Oraya gələndə Allah hamının balasını saxlasın. Mənim də 3 dənə uşağım var. Allah saxlasın. Gələndə balalarıma söz verdim. Ən çox da qızlarıma söz vermişəm ki, inşallah Şuşaya bayrağı sancıb sizin yaşınızı, ad gününüzü Şuşada qeyd edəcəm. Allahın bu günə çox şükür olsun ki, Allah Taala ona izin verdi. Biz bu şərəfsiz erməni torpaqlarımızdan çıxartdıq, bayrağımızı Şuşaya sancdıq.